Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan, doğma kanalımızdan sizə salamlayıram. Hər birinizə gözəllik, birlik, bərabərlik, xoşbəxtlik, sevinç dolu anlar diləyirəm. Arzu edirəm ki, ürəyinizdə bütün arzularınıza hasil olasınız. Sabah-sabah yuxudan oyandıq və deyək şükür Allaha ki, bugün varıq, həyatdayıq, doğmalarımızlayıq və hər anımıza şükür edək. Amin inşallah. İnşallah özdə bugün müsəlman aləmində ən gözəl günlərdən biridir, cümə günüdür. Cüməmiz mübarək olsun, etdiyimiz bütün dualar ululuq taxtını uca Rəbbimiz tərəfindən qəbul olunsun. Amin inşallah deyirəm. Allah bütün xəstələrimizə şəfa versin və hər zaman evlərində doğmaları ilə bərabər o gözəl ömrü yaşasınlar. İnşallah deyirəm. Gəlin bugün bolluca dualar edək. Allah bizim əsgərlərimizi qorusun ki, hansı ki torpaqlarımızı qoruyurlar bugün inşallah deyirəm. Və bəli, proqramımızı başlayırıq. Səhər-səhər bütün yaradıcı heyətimi salamlayıram. Hər birinə uğurlu iş günü arz edirəm. İnşallah söyləyirəm. Bugünümüz də gözəl başa vurulacaq. Bəli, əzlərimi sabah-sabah nə deyim sizə? Bugün də çox gözəl bir mövzu ətrafında söhbət edəcəyik. Təbii ki, inanıram ki, bugünkü mövzumuzla bağlı da hər kəsin gözəl fikirləri olacaq. Odur ki, bizim Instagram səhifəmiz də var, WhatsApp səhifəmiz də var ki, hansı ki fikirlərinizi yaza bilərsiniz. Bəli, qonaq getməyi sevirik, yoxsa qarşılanmağı. Bu haqda danışacaq. Təbii ki, studiyamıza dəvət etdiyimiz qonaqlarımız da var, onlarla da həm söhbət olacaq. Əlbəttə, mən o xanımları təqdim etmək istəyirəm, amma təqdimata ehtiyacı yoxdur. Çünki hər kəs onları çox gözəl tanıyır. Amma çox sevdiyim, dəyərliyim Ülkər xanım Əbülfət, rəssam studiyamızdadır. Sabahın xeyir olsun, necəsən? Bütün kameramanları... Səhər-səhər elə bil heç nə yeməmsən, ay Ülkər. Sən ki, belə dinamik, sən ki, pozitiv bir xanım. Belə, sabahınız xeyir, bir ürəklə, bir salamla, bir təzədən başlayaq. Sabahınız xeyir olsun, bütün tamaşaçıları və zəhmət, əziyyət çəkənə hamısını salamlayıram. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Bəli, o qatınız da elə bizim kimi olsun və növbəti bizim bir gözəl xanımız var, Əminə Cəmaləddinova. Rəssam bugün studiyamızdadır. Əminə xanım, sabahın xeyir olsun, xoş gördük. Necəsiz? Gəl, bir sizi tanıyaq. Mikrofon var üstünüzdə? Aha, gəlsin, bir sabahın xeyir edeyim. Buyur, sabahın xeyir. Gəlsin, sabahın xeyir olsun. Adım Əminə Cəmaləddinovadır, 17 yaşım var, tələbəyəm. Bugün sizə Qarabağın rəmzi olan Xar Bülbülün simvolunu çəkəcəm. Çox gözəl. Mən istərdim ki, bizim bu gözəl dəyərli operatorlarımız, onlar bunu göstərirmiş bir. Aha, zəhmət olmasa bizim operatorlarımız görsün ki, bax, hələ ki hazırlayır, yəni heç bir heç nə çəkməyib, amma verilişimizin sonunda, yəni bu gözəl xanım bizə Əminim, mənim istedadlı tələbələrimdən biridir. Çəkib hazırlayacaq, verəcək. Yəqin ki, studiyamıza da hədiyə qoyacaqsınız, elə mi verəcəksiniz ona? Çox gözəl, təşəkkür edirəm, sabahınız xeyir olsun. Siz başlayın rəsmimizi çəkməyə, biz də bu gözəl xanımla söhbət edək. Mənə baxdı arada, elə bir o Əminəni görməmişsən, olub. Qəşək çəkəcək, narahat olma. Müəllimin həmişə fikri qalır tələbəsində, gözün qalıb orada. Və mən nə demək istəyirdim, bizim ilk dəfə də bu studiyada görüşürük, elə deyil mi? Yəni, əvvəlcə o biri pavilyonda görüşürdük. Bax, bu yeni studiyamızda, bu hava necədir? Bir rəssam baxışı ilə bax bura. Valla, çox gözəldir. Girəndə mən başqa qapıya baxırdım, çöndüm, dedim. Anadolun çox mübarək olsun, qonaqlarınız da bol olsun inşallah. İnşallah, biz həmişə qonaqlı qaralıq, özümüzdəki qonaq getməyi də sevirik, qonaq qarşılamağı da sevirik. Siz necə? Mən də çox sevirəm, qonaq qarşılamağı daha çox sevirəm. Aha, daha çox sevirsən ki, qonaq verə cürəbəcə bizim bu mətbəximizə, milli mətbəximizə yeməklər. Yemək pişirməyi sevdiyim üçün, gözəl yeməklər hazırladığım üçün ona görə xoşum gəlir, qonaq qarşılayım. Və qarşı tərəfdən də soruşuram, yeməyin dadı necədir? Axırda nə deyilir? Siz deyin olur ki, çox güzəl. Bu nə yeməyə demişim, məsələn, duzu pis idi, yaxşı deyildi, duzsuz idi? İş xanımı var, xanım dostumuz. Biz tədbirdən çıxdıq, elə oldu ki, bizə gələsi oldu. Və mən tez xəmir yoğurub, çörək salıb, çörək var idi.
çörek pişince aynı zamanda da yemeği hazırladım. Sadece şoktaydı. Dedi, bu kadar Azerbaycan'da bütün restoranları gezmişim, yemek yemişim. Böyle tatlı yemek yememiştim. Çok güzel, ama ben ne deyirəm, Ülker Hanım, çok xahiş edirəm, növbət dəfə bizim proqramımıza gələndə, bizim bütün yaradıcı heyətimiz o ləziz yeməklərdən ən çox hansını belə qəşəng pişirirsiniz? Deyəcəyində hamısını. Fərqi yoxdur. Bizim dəyərli operatorlarımız aşı daha çox sevir. Bəli. Bir qazan qəşəng aş pişirirsiniz növbəti proqramımızda. Gətirirsiniz o dediyiniz o yeməkdən biz də dadırıq inşallah. İnşallah. Və bizim sili qutumuz var. Təbii ki, bizim rubrikamızdır. Deyirəm, axı birinci dəfədir də xəbərin yoxdur ki, yeniliklərimiz var. Olsun, olsun da mənə heç nə demirsiniz. Efir zamanı eşidirəm. Suallarınızı da, eyni zamanda da. Onda daha maraqlı olur da. Görsə, bu hər şey bir anda, o da təbii olur, gözəl olur. Bax, bu sildi qutuda nə var? Ülkədən də soruşacağım, belə bizim Əminə xanımdan da soruşacağım, sizdən də. Nə var? Səncə o sirli qutuda nə var? Yəni, bir balaca ipucu verim də, hər gün, hər zaman istifadə etdiyimiz bir əşyadır. Qoy əşya deyək. Amma yox, qida məhsuludur. Bir balaca da ipucu verim. Hər gün. Düşünək. Yaxşı, siz düşününcə görə Əminə xanım nə deyir? Əminə xanım, sizcə nə var orada qızım? Qutuda. Bax, Salina mağazamızdan geyim əldə edəcəksiniz. Nə düşünürsünüz? Qida məhsuludur. Aha, qida məhsuludur. Çörək, hər gün istifadə edirik. Tək çörək istifadə edirik. Hər gün. Olsun, yaxşı. Bu sizin fikriniz. Deməli, Əminə söylədi ki, mənə elə gəlir ki, orada çörək var. Əminə xanımın anasını buradan salamlayıram. Bizim dəyərli xanımımız bizi izləyir, salamlayırıq. Və deməli, siz düşündünüz, nə var o qutuda? Bilmirəm nə var. Valla, əgər tapası olsam, o hədiyə tələbəmin olsun. Olsun, fərqi çıxsın. Bəlkə tələbəmin tapdı, bilmək olmaz. Hə, olmanı mən də çörək düşünmüşdüm. Aha. Yəni, qida dediniz, hər gün istifadə edirik. Tək qidanı istifadə eləmirik ki, yağ da var, çörək də var. Yox, sadəcə yox, ağlıma gələn oldu. Yəni, ürəyimiz bir də dəhşət. Dəhşət sevirik. Çox gözəl, çörək sevməyən var. Allah bərəkət versin çörəyimizə. Və deməli, siz düşündünüz çörəkdir, deməli, Əminə də dedi ki, orada qutuda çörək var. Qənd də ola bilər. Qənd də ola bilər. Şirniyyət də, yəni, çayla istifadə edirik də hər gün. Olsun, o da ola bilər. İnşallah biz verilişimizin sonunda sirli qutuda nə varsa onu söyləyəcəm. Bizim operatorumuz Ramin o qədər maraqlı olur ki, bu qutuda nə var. Orxan isə söylür ki, məliyə konfet. Bizim Orxanımız, efir rejissorumuz konfeti çox sevir. Ona görə də zəifdir. Bəli, əzərimiz, əziz izləyəcəyimiz, sabahınız bir daha xeyirli, uğurlu olsun. Gününüz, ovqatınız gözəl olsun söyləyirəm və görək bizim tamaşaçılarımız sabah-sabah nə yazıb, bir SMS-lərimizə də nəzər salaq, daha sonra söhbət edəcəyik. Bugün biz, mövzumuz çox maraqlı mövzudur və musiqili qonağımız da hal-hazırda gələcək. Deməli, tamaşaçılarımız salamladı bizi, qonaqlarımızı, bütün Dünya TV kollektivini salamladı və söylədilər ki, sirli qutuda bizə elə gəlir ki, çörək var. Digər tamaşaçımız yazıb ki, mənə elə gəlir ki, sirli qutuda bulku var, şirniyyat var. Aha, siz yazmaqda davam edin, əziz izləyəcəyimiz, biz də birazdan söyləyəcəyik və Naxçıvandan tamaşaçımız yazıb ki, biz qonaq getməyi çox sevirik, çox istəyirik sizin verilişinizdə qonaq olaq. İnşallah nə zaman istəsəz buyurub gələ bilərsiniz. Ülker xanımı salamladılar, söylədilər ki, onu çox sevirik. Tələbələrini izləyir, maşallah. Necə də saat 9 tamamda hamısı ekranın qarşısındadırlar. Çox sağ olun və digər tamaşaçımız yazıb ki, sabahınız xeyir olsun, Dünya TV-ni salamlayıram, bütün kollektivimizi səhər sərsə baxırıq, zövq alırıq. Çox sağ olun, mən elə gəlir ki, qutuda konfet var. Bizim Orxan kimi konfeti sevənlər də hamı konfet yazıb. Bilmək olmaz, verilişimizin sonunda biz biləcəyik ki, sirli qutuda nə var və bugün də çox maraqlı mövzumuz var. Mövzumuz qonaq qarşılamağı sevirik, yoxsa getməyi sevirik. Odur ki, siz də yazın, biz də birazdan SMS-lərimizi səsləndirəcəyik, amma Ülker xanım söylədi ki, mən qonaq qarşılamağı çox sevirəm. Ülker xanım, lap yaxşı, bizim üçün də çox xoş olur ki, siz belə xanım olaraq, yəni bu qədər iş vaxtı, işinizin vaxtının nə qədər işləri olursa, şəkil işlərdə olursunuz, buna baxmayaraq, yəni siz evdə qonaq qarşılamağı sevirsiniz. Çox adam deyir ki, mənim vaxtım yoxdur, köməkçim var deyəcəm, gələcək yemək pişirəcək, hazırlayacaq. Yəni özümün əllərim dəyməlidir. Vaxtım olmayanda da restorandan zəkaz verirəm, layihələr üzərində işləyəndə. Keçən ildən bu ilə 3 dənə layihə üzərində işləyirəm. Burada o səbəbdən çox vaxtı, çox efirlərin heç birisinə gedə bilmirəm. Səbəb elə layihələrdir, şəhidlərimizlə bağlıdır.
eyni zamanda da qonaq gələndə mən o qonaqları qarşılayıram. Çox gözəl. Elə biz də qonaqlarımızı qarşılayırıq. İndi biraz da musiqili qonağımızı da qarşılayacaq. Çox gözəl. Sənətkar bugün buradadır. Hələ burada nələr olacaq? Nələr? Bizim çox gözəl anlarımız olacaq. Odur ki, diqqətlə bizi izləməkdə davam edin. Moskvadan daimi tamaşaçımız Babayevlər ailəsi izləyirlər bizi. Salamladılar bizi. Çox sağ olun. Xoş sözlərinizə görə. Və bir tamaşaçımız yazıb ki, 65 yaşım var. Əskər anasıyam və çox istərdim ki, efirdə hamınıza, mən də bütün əskərlərimizə salamlayıram, Allah hamısını qorusun, inşallah deyirəm, xətadan, bəladan hifz eləsin, amin inşallah. Ölkər xanım, sizi salamladılar, tamaşaçımız deyir ki, biz o xanımı çox sevirik, onun Instagram səhifəsindən izləyirik, gözəl rəssamdır və çox da tələbələr var, çox sağ olun, təşəkkür edirəm. Bəli, əzlərimiz proqramımız çox gözəl gedir, çünki biz bugünkü mövzumuzla bağlı yazır, danışırıq. Mövzumuzda tamaşaçımızın biri yazıb ki, mən qonaq qarşılamağı sevirəm, amma getməyi sevmirəm. Səbəbini də söylədi ki, bəzən olur ki, yəni çağırılmamış qonaqlar da olur. Yəni bilmirsən, qəfildən zəng vurur ki, mən sizə gəlirəm. Belə bir şeylər də olur. Bəli, bizdə çox olur. Mən uşaq vaxtı zəng vurdular ki, məsəl üçün gecənin bir yarısıdır, hansısa rayondan qonaq gəlir, amma yolda qalmasın deyə. Biz də həyət evində idik ilk öncə. Mama o qapıdakı tüyüxdan, cücədən, yəni gecənin o vaxtı ilə ki, yemək hazırlayırdı. Yəni, Moskvadan da qonaqlarımız olanda elə olub ki, yer olmayıb, mama oturacaq, yəni stolda əyləşib, sabaha kimi o masada yuxulayıbdı. Əsasən ki, qonaqlarım rahat olsun. Bəli, bəli. Çox gözəl, bəli. Hələ dilə görmüşük. Qəfil qonaq deyirlər, deyil mi? Hələ qəfil qonaq. Bəsəndə biri var, deyir ki, yenə gəldi də, yenə gəldi. Amma biz yenə gəldi deməyəcəyik, çünki dəyərli sənətkarı dəvət edirik studiyamıza. Vüsal bəy, bugün studiyamızda da məşhur klarnet ifaçısı. Çox gözəl sənətkar bizimlə olacaq. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Necəsiz? Sağ olun, siz necəsiniz? Yaxşı, sizi gördük, əhvalımız laf gözəl oldu. Mən də, qarşılıqlıdır. Çox gözəl. Salamlayıram bütün tamaşaçılarınızı, sizin verilişiniz, izləyicilərini. Hər biriniz var olasınız, təşəkkür edirəm. Yenidən dəvətiniz üçün minnətdaram. Çox gözəl, əlbəttə biz də istəyirik ki, səhər-səhər o gözəl ifanızı eşitək, zövq ala. Məmuniyyətdən. Nə deyirsiniz? Məmuniyyətdən. We'll be right back.
Çok hoş gelmişsin sabah. Teşekkür ederim. Çok sağ olun. Necəsən? Valla siz minnettarım. Allah sizi var eləsin. Sizin verilişiniz çok bakımlıdır. Həqiqətən. Çok sağ olun. Sevindim. Şəxsən mən özüm də izləyirəm. Yani evdə olanla ailəmiz, hər birimiz. Çünkü sizin veriliş, belə deyək də, mövzularınız yaxşı olur. Ondan sonra maraqlı, məntiqli olur. Yorucu deyil. Ona görə sizi hamı sevə-sevə izləyir. Çok sağ olun. Və sizə də uğurlar arzu eləyirəm. Təbii ki, siz hansı proyektdə varsınızsa, siz çox peşəkar aparırsınız. Qurama xanım, var olasınız. Uğurlar arzu eləyirəm sizə. Hələ məni belə tərifləyən olmamışsınız. Yox, mən olanı deyirəm. Tərifləyən. Çox sevindim. Sağ olun. Çox sağ olun. Pozitiv enerji verdin. Çox sağ olun. Sağ olun. Və mən elə gəlir ki, özündə biraz narahat hiss edirsən. Yox, indi yaxşıyam. Hər şey gözəldir. Yəni, biraz... bax, görsən də orada durmuşdum yanındakı narahat olma. Mən yanımda. Var olasın. Çox sağ olun. Çox gözəl. Təşəkkür edirəm. Çox sağ olun ki, bugün dəvətimizi qəbul etdin, gəldin. Baxmayaraq ki, bir balaca nasazsan, amma hər şey gözəldir. Sizin xəttinizi çox istəyirəm axı mən. Ona görə. Çox sağ olun. Allah da sizi istəsin, mən də sizi çox istəyirəm həqiqətən. Bir sual, belə bir sualım var, bilirsiniz, rubrikamız, amma bizim deməli... Yəni, qara qutu varsa deməli... Qara qutu var. Hər şey aladı, hə. Və bu qara qutuda səncə nə var? Allah. Bir balaca ipucu verə bilərəm sizə, qida məhsuludur. Hər gündə istifadə edirik, elə hər gün, özə bəylərimiz daha çox sevir. Özə Azərbaycan kişilərimiz onu daha çox sevir. Qida. Yaxşı, bir balaca ipucu verəm. Gözəl qoxusu var. Aha, hətta elə. Düşün, Vüsal, düşün. Bugün qalib olmalısın. Bugün studiyamızdakı istəyirəm qonaqlarımızdan kimsə qalib olsun. Aha, buyur. Allahım, qidadır, qoxusu da var. Gözəl qoxusu var. Nə ola bilər? Ay, Orxan da fikirləşməkdən ürəyə getdi ki, tapa bilmir. Bizim efirir, sorumuz Orxan elə düşünür, düşünür. Orxan, sən düşün, ey Orxan, ancaq sən konfeti düşün, bulku düşün, şiriniyat düşün, görək Vüsal bəy nə deyəcək, buyur. Allah, nə bilim, biraz çətinə düşdüm əslində. Yaxşı, birazdan yenə biraz düşünüm, hələ, biraz fikirləşim də. Cavab verərsən. Vüsal, belə bir sual verim, qonaq getməyi sevirsiniz, yoxsa qarşılanmağa? Elə ikisində. Hər ikisində, daha çox. İkisində, ən çox qonaq qarşılamağa. Çox gözəl. Qonaq qarşılayanda... Çünki, Xurama xanım, bizim Azərbaycanımızın hər diyarı gözəldir. Bəli. Mən Gəncə şəhərindən olduğum üçün, yəni bunu ürəklə deyirəm. Ümumiyyətlə, Gəncə şəhəri, Gəncə şəhərində olan insanlar qonaqpərvər olurlar. Aha. Yəni, biz qonaq qarşılamağı və yaxşı qarşılamağı, belə deyək də, yüksək səviyyədə qarşılamağı bacaran bir... Bəli, mən bilirəm. İnsanlara. Ona görə belə, qonaq çəkməyi də sevirəm, qonaq qarşılamağı da. Elə ən çox qonaq qarşılamağı. Qonaq qarşılamağı. Qapımız həmişə açıqdır. Mənim atam da deyir ki, yəni ümumiyyətlə biz siz necədir? Həmişə atamın bir yaxşı sözü var deyir. Hal-hazırda izləyir atam da bizi salamlayıram. Mən də salamlayıram valideynlərini. Allah ona can sağlığı versin. Var olasınız. Atam deyir, qonaq ki, o zəng eləyir əvvəldən. Məsəl üçün, gəlirəm sizə. Axşam sizə. O deyir ki, qonaq sayılmır. Qonaq bilsiz nədir? Elə birbaşa qapını döyür, girir içəri. Mən nə yiyirəmsə bugünləri, belə deyir süfrəmdə. Sən də ondan tam eləyirsən. Yoxsa, məsəl üçün, əvvəldən indi biraz başqa havada yaşayırıq da. Əvvəldən zəng olunur. Əslində, haradasa əvvəldən zəng olunmaq biraz yaxşıdır. Niyə görə? Ola belə evdə olmarsan, başqa işin olar. Amma elə birbaşa qapını döyüb gəlmək hamısından gözəldir. Çünki bir sənçücə mənim nəyim varsa, elə sən də ondan tam edirsən, o lap ləzzət olur əslində. Bəli. Belə bir şeylər var. Ümumiyyətlə, qonaq qarşılamağı biz çox sevdik, həqiqətən. Çox gözəl, bəli, çox gözəl vurguladınız. Bəzən də olur ki, məsəl üçün, elə bir o deyir, vaxtı, zamanı olmayan vaxtı da, vaxtsız gələndə, məsəl üçün, axşam saat 12-di, 1-di, rayonuna zəng gəldi ki, bəs sizə gəlirik. Xoş gəldi, gəlsinlər, qapımıza mışa çıxdı. Bəzən deyil adam var ki, məsələn, deyilək, bu vaxtı mən necə eləyəcəm, bunu hazırlayım, onu hazırlayım, amma Ülkər xanım söylədi ki, onun anası gecə saat 3-də də qapıları döyüləndə sevə-sevə qapını açır ki, xoş gəlmişsiniz. Bəli, əlbəttə, elə olmalıdır. Bəli, bəli. Çox gözəl, təşəkkür edirəm. Allah sizi var eləsin. Mən də sizin valideynlərinizə zəfir vasitəsilə salamlayıram. Allah onlara can sağlığı versin, inşallah söyləyirəm. Və mən nə demək istərdim? Buyurun. Vüsal, bizdə verilişimizdə tele oyunumuz var. Yəni,
müəyyən suallarımız var ki, çətin suallar deyil, maraqlı suallardır. İstərdim ki, bax, bu tele oyunumuzda da iştirak edəsiniz. Hazırsınız? Olmazsa, indi bildiyimdən cavab verirəm. Mən inanmıram ki, sizin bilmədiyiniz sual olsa, amma maraqlı suallardır. Elə istəyərdim ki, bax, səhər-səhər elə verilişimizi başlayanda gözəl bir deməli suallarla cavablandıraq. Bax, burada 6 dənə zərfimiz var. Hansını seçirsiniz? Düzü keçidlər də var. Ola bilər ki, məsəl üçün, keçid də olsun, növbəti sualımıza keçid. Hansı zərfi seçək? 4-ü seçək. Orta məktəbə neçə almışsınız? 4-5 almışam. Prosto 4 rəqəmini bir az sevirəm. Daha çox sevirsən. Elə adam var da 4-ü sevir, elə insan var 5-i sevir, 5 rəqəmini sevir. Görək, keçid. Bəxtimizi bir də sınayım, bəli, keçid gəldi. Onda olsun 5, sıralamanı pozmayaq da. Pozmayaq, yaxşı. Görək 5-ci zərfimizdə nə var? Sualımız nədir? Deməli belə, Zeyr Hacıbəyov adına Bakı Musiqi Akademiyasına imtihansız qəbul olan qadın klarnet ifaçısı kimdir? İmtihansız qəbul olan qadın. Qadın klarnet ifaçısı. Özü də onun belə bir fikri də var ki, mən heç vaxt heç kimi özümə rəqib görmürəm. Bir xanım tanıyıram, Nərgiz xanım. Bəli. Odursa da o elə söz deməz. Mən heç kimi rəqib, mən Nərgiz xanımı çox istəyirəm. Müsahibələrin birində deyib ki, mən ümumiyyətlə klarnet ifaçılarına heç kimi özümə rəqib bilmirəm. Ay, maşallah. O elə söz deməz, amma çox istedadlı xanımdır Nərgiz xanım. Mən onun xətrini çox istəyirəm. Bir neçə dəfə də biz belə görüşəndə məclislərdə, mən indi xatırlayar yəqin ki, özü baxırsa. O vaxt mən dedim ki, baxır özü də, bəli, baxır. Hə, dedim, Nərgiz, sən yaxşı, gözəl, istedadlı xanım sanan, bu toylərə getmirdi. Nəsə, elçənliklərlə getmirdi. Bizim elə olduğu üçün, dedim ki, Nərgiz, sən niyə bu cür istedadın var? Get toylara, dedi, bəs evdən, daha cələn mən ona özüm də dəvət edərim ki, dedim, istəyirsənsə, gəl bir yerdə yanı, mənim yanımda, tam təhlükəsiz yanı. Dedi, bəs atam biraz belə, nəsə, narazıçılığı var, yəni də toylarla bağlı. Dedim, daha indi axsaqqal böyük nə deyirsə olur. Amma maşallah olsun, sonra gördüm. Artıq toylarına gedir. Amma tələbatlıdır, xanım toylarına təbii ki belə. Maşallah, uğurlar arzu edirəm Məclis xanımına, çox qabiliyyətli xanımdır. Çox gözəl istedadlı musiqiçidir, uğurlar arzu edirəm. Biz də sizə uğurlar arzu edirik ki, 5-ci zərfimizdə tapdı sualını Nərgiz Eminova, amma Nərgiz xanım əvvəllə piyano ifaçısı olmaq istəyirdi. Sonra özündə bir qeyri-adi istedadı gördü, ondan sonra klarnet ifaçısı oldu və doğrudan da mən onu bir nömrəli klarnet ifaçıların sırasında görəm. Çox gözəl klarnet ifaçısı da uğurlar arzu edirik. Azərbaycan deyəsən bir... İçdir, hə, yanından başqa klarnet ifaçısı tanımdır. Vaxtı zamanı söyləyim, daha sonra söhbətimizi davam edəcək. Əzizlərimiz, əziz izləyəcəyimiz evimizdə, bağda, mağazada müəyyən biz mebellər istəyirik, yəni gözəl, fərqli mebellər istəyiriksə, Mələyə Mebel mağazasına müraciət edə bilərsiniz, 12-ci mikronda yerləşir Sumqay şəhərində və 2 mebel dəstə alanı isə bir gözəl hədiyə əldə edəcək. Orxan bəyə təşəkkürümüzü bildirik. Digər təşəkkürümüz isə Barat bəyədəki dekorativ ağaclar, güllər istəyirsinizsə, Dəryə Gül mağazasına müraciət edə bilərsiniz. Çox gözəl güllər var və toylu büsatlı günlərimizlə yaxınlaşıb sifariş edə bilərsiniz. Çatdırılma isə ödənişsizdir. Və növbəti təşəkkürümüz isə Milan Hospitalıdır. Bəli, əzlərimiz, səhətimizdə hər hansı bir problem varsa, məsəl üçün, baş ağrıdır, halsızlıqdır, hormonal dəyişiklikdir. Bundan əlavə, çox insanlarımız var, diz oynaq ağrılarından əziyyət çəkirlər. Onun üçün nə edim, necə edim demirsiniz, Milan Hospitala müraciət edə bilərsiniz. İndi isə reklamlara keçirik, daha sonra buradayıq, diqqətiniz bizdə olsun. Bax, biləzlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyirli, gününüz uğurlu olsun, inşallah söyləyirəm. Və Vüsal, növbəti zərfimizi seçək. Qutarmadın, amma? Yox, yarım çıxardı. Yaxşı, olsun bir. Bir olsun, yaxşı. Deməli, 4-dən 5-i istifadə elədik də. Bəli, biri də 4 keçirdi, 5-i cavablandırdıq. Görək, birinci zərfimizdə nə sual var? Siz qalib olacaqsınız. Növbəti proqramda da belə bir şey olmuşdu. Qalib oldu. Deməli, nəfəsli, musiqili alətlər nədən hazırlanır? Bu, nədən hazırlanmağı deyim də sizə. Ağaçdır tərkibi. Məsəl üçün, klarnet aləti dənizin dibində olan bir ağaçdandır. Məsələn, qarazurna var.
qara zurna alətini məsəl üçün çəkirlər, tutdan çəkirlər tut ağacından. Belə, yəni xüsusi ağaclar var da, 1-2-3 dənə belə. Yəni başqa bir məsəl üçün plastikdən də olan var, plastik qara zurna aləti var. Məsəl üçün klarnetin özü də var, Türkiyədə istehsal olunur. İndi bəzi musiqiçi dostlarımız da ondan istifadə edir. Ağ rəngdə belə bir alətdir. Ona ebanit deyirik də biz indi. Bu yəni plastikdir. Ağaç deyil o. Belə cürbəcür müxtəlif olur ağaclar. Düzgün cavabdır. Alqışlar gəlsin. Təşəkkür edirəm. Ülkər, görürsünüz də bütün cavablarımız, suallarımız cavablandı. Növbəti xanamız 2, 3, 6 qalıb. Keçək 3. 3. Orta məktəbdə 3 aldığın gün olur. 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 Məktəbdən qaçıb tuvalet edəndə tapışırıbca bilmirdim axı. Sabahsız gün gəlirdim dərsə. Müəllim deyirdi ki, bəs, sözdə mən yaxşı oxumuşam, Xurama xanım. 5-ci sinifə qədər 5 il əl oxumuşam. Sonra elə oldu ki, biraz sistem dəyişdi, daha toylar falan tələbat oldu mənə. Amma bütün müəllimlərimi də salamlayıram, dünyasını dəyişənlər Allah rəhmət eləsin. Gəncə şəhərində 9 nömrəli orta məktəbi 1-dən 4-ə qədər oxumuşam. Sonra Mirzə Ləhbər Sabir adına 5 saylı orta məktəbdə oxumuşam. Çox gözəl. Müəllim kollektivinin hamısını salamlayıram. Biz də salamlayırıq müəllimlərimizi. Və elə müəllimlərdən demişkən, mən də istərdim ki, bizim tanınmış klarnet ifaçılar var ki, hansı ki istərdim ki, onların adlarını sadalayasınız və onlardan bəhrələnəsiniz. Hansılardır? Bəhrələnmişsiniz. Təbii ki, insan hər hansı peşənin sahibi olursansa ol, mən belə düşünürəm. Ömrünün sonuna qədər yəni bəhrələnməlisən, örgənirsən, yəni bu belədir. Kim ki deyir ki, mənə bəs eləyir, demək ki, onun nəyəsə də düz deyil. Yəni o sözü demək ümumiyyətlə düz deyil ki, daha önce mənə bəsdir, məsəl üçün, mən bildiyimi bilirəm. Bilirəm, hər şeyi bilirəm. Ömrünün sonuna qədər insan örgənir. Mənim dinlədiyim, birinci mənim ustadım atamdır. Allah ona can sağlar. Amin, Allah ömür versin. Gözümü asıb, yəni mənim laylam klarnetin səsi olub. O gözəl kişini dinləmişəm mən. Maşallah. Məsəl üçün, Allah qəni-qəni rəhmət eləsin. Ələkbər Əskərov klarnet ifaçısı. Çox böyük sənətkar. O, elə Sumqayıtda yaşayırdı o da. Onu dinləmişəm. Vəli Qadımov, Allah qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Şəmsi İmanov, Əşrəf Əşrəfzadə, bunlar ustadlardırlar. Və Allah rəhmət eləsin, Zahid Sabirəbadlı, o mənim kumirim olub, onu bütün hamı bilir, bilənlər. Allah hamısına rəhmət eləsin. Allah Zahidə qəni-qəni rəhmət eləsin, ruhumun qidası olub o. Var, çoxdur sənətkar, Hakim Abdullayev, dəyərli sənətkarımız. O indiski ifa, həmişə ifalar edir. Elə Zahidə, o özünə məxsus olub, bir dənə, bir, yəni belə deyək də, o başqa bir dünyaydı, o gəldi, getdi. Allah onu rəhmət eləsin. Hakim Abdullayev var, bizim dəyərli sənətkarımız hal-hazırda, Allah can sağlığı versin. Sonra Həcə Həmidoğlu, mənim əmim, salamlayıram, öpürəm, bağırıma basıram. Dinlədiklərim çox şəmsi var Maşdağadan, mənim əziz qardaşımdır, gözəl sənətkardır. Belə... Növbəti zərfi seçək. Növbəti zərfimiz olsun 6. Görək. Hələ ki, yaxşıdır da, yaxşı görək. Hələ ki, yaxşıdır, yox. Suallarımızı cavablandırmışsın, maşallah. Keçidimiz bir dənə çıxdı. Nəfəs alətləri arasında daha çox istifadə olunan nədir? Daha çox istifadə olunan? Vallahi... Yəni, mən özüm hansıdan çox istifadə edirəm, yoxsa ümumiyyətlə? Ümumiyyətlə də nəfəs alətləri arasında daha çox istifadə olunan nədir? Onun səs durumu neçə oktavadır? Yaxşı, bir kömək edeyim sizə. Belə deyək də... Elə bu klarnet, demək kiçik oktava, birinci oktava, ikinci oktava, üçüncü oktava, üç oktava. Dünyada da elə ən çox istifadə olunan nəfəs alətlərindən klarnetdir. Yəni, ney var, qara ney, ondan sonra tütək var, sonra qara zurna var, balaban var. Mən deyərdim ki, vallahi elə dünyada klarnet. Klarnet, bəli. Əzlərimiz, proqramımız bir daha gözəl. Axar ilə davam edir və çox sayı SMS-lərimiz var. Bir saat sənə çoxlu salamlar yazıblar. Tamaşaçımız sabahınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Vüsal bəyə elə ifa etdi ki, doğrudan da əhval ruhiyyə çox xoş təsir etdi. Allah sizə tanrı köməyiniz olsun. İnşallah söyləyirəm. Deməli, Ülkə xanımı salamladım. Uğurlar, Lamiyyə xanımdır yazan. Harada gözəl ifa var. Vüsal bəy oradadır. Xayiş edirəm. Birazdan yenə də səsləndirək. Əlbəttə ki, proqramımızı izləyin. Yenə də gözəl ifalar olacaq. Sevə-sevə
Dinləyəcəksiniz. Çox sağ olun, təşəkkür edirəm Ülker xanım. Sizi salamlayırlar, çoxlu-çoxlu salamlar söylədilər sizə. Minnətdaram. Və bugün mən nə demək istərdim Ülker xanım? Bugünkü bizim mövzumuz təbii ki, qonaq qarşılamaqdan, qonaq getməkdən olsa da, amma istərdim ki, ara sıra sənətdən də danışaq. Bax, yeni layihələriniz var. Çox gözəl layihələrə imza atırsınız. Həqiqətən də mən Azərbaycan xanımını, işgüzar xanımları çox sevirəm. Yəni, hər işi bacaran xanımları çox sevirəm. Elə bax, bu xanımlar sırasında siz də varsınız. Bu haqda danışaq, buyurun. Bu yaxında ayın 22-si Gəlmətlər Parkında böyük bir tədbirim olacaq dövlət respublika səviyyəsində. Daha doğrusu, çox vaxtı tədbirlərim beynəlxalq səviyyədə olur. Bəli. İnşallah, yəni gəlsəz, o düzdür, dəvətnamə ilə də içəri buraxılış yoxdur. Gəlsəz, yəni sizə dəvətnamə göndərə bilərəm. İnşallah, namuniyyətlə. Bəli, namuniyyətlə mən gəlirəm. Sözünüzü qamanda əzizləri dursun. Mən xanıma bayaqdan baxıram sizin yetirmənizdə. Allah sizi var eləsin. Çox sağ olun. Çox incə, çox gözəl, həqiqətən rəssamlıq o qədər. Mənim Allah bütün balaları qorusun, mənim oğlum. Allah saxlasın. Çox sağ olun. Yəni, heç bir, məsəl üçün, belə deyək də, hazırlığa, rəsm üçün təlimə getməyib. İkinci sinifdə oxuyur. İnan Allah, bir həvəsi var, çəkimlər, yəni, dünənləri. Müəlliməsi ola bilərəm. Məmuniyyətlə, elə mən onu fikirləşəm. Bayaqdan xanıma baxıram, bax, siz danışa-danışa. Allahın olsun, adamın ürəyə açıq. İndi yəqin hazır olanda onu operatorlarımız göstərər. O qədər gözəl, adamın ruhu dincəlir, var olasın, siz üçün gözəl insanlar. Oğlum da, baxdım, elə birdən oğlum yadıma düşdü ki, çox istəyərəm sizin yanınızda heç olmasa biraz gəlsin. Həvəsi var, uşağın həvəsi var. Həvəsi varsa, onda deməli, gələcəkdə istedadlı bir rəssam da ola bilər. Uşağın nəyə həvəsi var? Özündən fantaziyalar, məsəl üçün, maşın markaları, dəqiq. Yəni, bir bal orada nəsə səhv ola, indi bir bal az ola bilər, amma çox şeyləri elə gözəl yaradır, maşallah olsun. Allah bütün balaları qorusun. Tələbələrimə, şagirdlərimə demişəm, nə qədər öz üzərinizdə işləsəz, yaxşı olsaz, nəinki Azərbaycan, başqa bölgələri, bütün istədiyiniz ölkələrə mən sizi götürəcəm. İnşallah, inşallah. Yəni, sizin istedadınız olsun ki, mən sizi götürəm. Əlbəttə ki, bacarıq olmalıdır. Mənə kim olursa olsun, belə pis çıxmasın, zəh gəlsin. Tapşırıq keçmir, mənlik deyil. Nə gözəl. Qabiliyyət olmasa ki? Tədbirləri eləyəndə hər yerdən mənə zəng gəlib. Hətta belə mədən söylədim, hədə qorxu da gəlib. Mənim uşağımı mütləq götürməsə, rəssam olmalıdır. Hələ, yəni, belə, yəni, o təbəqə, yəni, kim olur olsun, hər birimiz insanıq, Azərbaycanı, mən onu eləsəm, demək ki, öz ölkəmi sevmirəm. İstedadlı getməlidir. Ən azı 2 saat dərs keçilirsə uşaqlara, uşaqlar özləri deysin. 5 saat, 6 saat, 7 saat dərs keçirəm dayanmadan. Maşallah. Mən onu da uşaqlardan tələb eləyirəm. Kimsə əgər əməyimi yerə vurursa, mən onu sonra uzaqlaşdırıram. Yenə də olmalıdır. Nə valideynə əziyyət vermirəm, yazıqdır, zülümlə qazanır. Həm də ki, özüm əziyyətidir də, yəni mənə də yazıqdır, gələn uşağa da, geçsin başqa sahə seçsin. Doğrudur. Övüsal bəyə biri yaxınlaşır, deyir ki, mən uşağım klanetlik başçısı olsun. Amma uşağın istedadı yoxdursa, mən necə onu məcburən öyrədim? O mümkün deyil. Amin ediriz. Və rəssamlıq da ki, təbii ki, hər birimiz bilir ki, qədim, çox qədim sənətdir. Bizim eramızdan əvvəldə o vaxtı o daşların, qayaların üzərində rəsm əsərləri çəkilmişlər. Sonra o qayaların üzərində ritm, yəni rəsimdən ritm eyni anda yaranıb. İnsanlar o bizim eramızdan əvvəllər qayaların üzərində ritm. Qobustan qayaların. Bəli, qobustan qayaların. Yəni ki, o vaxtdan başlayıb, o vaxtda fırça da yoxu da rəsim çəksinlər, rəngi də yoxu da rəsim çəksinlər. Valla, yaxşı çəkən üzr istəyirəm, nəyən ki, ikisinə əllə də çəkər. Mastiki ilə də əsərlərim var, mazoklar. Yox, inkişafından söhbət edin. Ümumiyyəcə, o vaxtda elə gör, gendən gəlib də bizlərə də. Übiyyəx layihələrdən dediniz. Bizim Gürcistanda da səfərimiz var. Gürcistandan könüllü gəlib 44 günlük müharibədə şəhid olanlarımız var. 21 şəhidimiz. Cənab səfərimiz sağ olsun. Bu yaxın günlərdə də həmən inşallah Gürcistanda da tədbirimiz olacaq. İstanbulda da tədbirimiz olacaq. Və bilə suvarda da 92-ci ildə və də 44 günlük müharibədə 200-dən yuxarı şəhidimizin şəkili işləndi. Orada da tədbir iştirakı olunacaq dövlət səviyyəsində rəsmi olaraq.
İnşallah rəssamlarımızla birlikdə hər birimiz orada iştirak edəcək. Məndə ən çox mövzu layihələr budur. Aha. Vətən, Qarabağ, qazi, şəhid. Ən çox bu üzərində işləyirəm deyə. Yəni sual veriləndə də bu suala cavablandırıram. Hə, çox gözəl. Bəli, təşəkkür edirəm. Çox sağ ol ki, yəni belə gözəl layihələrə imza atırsınız. Və bizim indi gözəl qızımız da Əminə də orada gözəl bir rəsim çəkil verişimizin sonunda tamaşaçılarımıza təqdim edəcək. Sənət əsəri deyil, sənət əsəri. Bəli. Bəli. Qoca maraq yarandı görək. O qızımız orada necə ki. Amma maşallah, əl qabiliyyəti gözəldir. Bu Əminədən danışaq. Əminə sizə yaxınlaşanda bilirdiniz ki, o yəni bir gözəl rəsim əsəri çəkəcək, bacaracaq. Məsəl üçün, gələcəkdə onun rəsimləri sərgilərdə olacaq. Ən birinci, mən necə çox... Necə oldu? Çox, birinci, düzdür, bir dəfə açıqlama demişdim. Ən çox mən sevinirəm ki, atalar qızlarını oxutdurur, təhsil verir. Belə ataları mən alqışlayıram. Dünya görüşlər, necə öz qızlarına, həyat istədiyimiz kimi getmir. Qızın mütləq oxutmaq, təhsil vermək lazımdır. Yəni, ürəyimizdən çox şey keçir bu olsun-olsun, amma alınmır da, onlar olmur. Ona görə övladı, oğlan-qız fərqi yoxdur, amma qıza daha çox lazımdır. Oğlan daş da daşıya bilər, fəhləlik də eləyə bilər, pul qazana bilər, amma qıza vacibdir. Mütləq sənət olmalı. Mən burada Amil qardaşıma təşəkkür edirəm. Yəni, ilk dəfə atası müraciət edib, sonra Gülbahar xanımı, gözəl dəyərli xanımı tanımışam, sonra ailəsini. Bir yaxı gələndə də yolda dedim ki, sizə təşəkkür edirəm ki, Amil qardaş, iki gözəl xanımı mənlə tanış etmişsiniz, yəni tanıyıram sizin sayəsində. Yəni, öz qızını ilk dəfə mənə təqdim etdi, yəni işlərinə mən baxdım, sonra götürdüm, gördüm ki, çox istedadlıdır, genində də var. Görün, gələcəyi var, dedim, niyə də olmasın. Artıq 3 ilə yaxında Əminə, 3 ildir ki, gəlir yanıma. Maşallah, gününüz olsun. Sizin yeriniz ünvan haradadır, mənəcə maraqlıdır, mən istəyirəm. Ünvan deyərəm, buradan açıqlamayım. Yaxşı, deyərsiniz. Çox adamlar da qəbul edə bilmirəm. Təbii, İnşallah, bəli. Neçə yaşı var oğlunsa? 8 oladır, inşallah. Ay, maşallah, Allah saxlasın. Allah saxlasın. Sağ olun. Allah saxlasın, Allah bütün balalarımızı saxlasın və deməli, istərdim ki, gözəl bir ixfa ilə proqramımızı davam edək. Mənim gözüm üstə, Allah rəhmət eləsin, məhəbbət Kazımovun repertuarına bir iç məhəbbətim mahnısını istəyirəm, ifə eləyim. Olsun.
edirəm. Müsa, çox sağ ol, gözəl ifana görə. Sağ ol. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Böyük sənətkarımız, Məhəbbət Kazımov çox dəyərli sənətkarımız idi. O şah əsərlərindən biridir də bu İç Məhəbbətin mahnısı. Mən onu sevə-sevə dinlədim və öz səsini də İmran qardaşımız var, bizim gözəl səs yazma studiyasındadır. O elə həmişə biz İmran qardaşımızın yanına gedirik. Belə bir məsləhətləşdik dedim. Bu ifanı eləyim, amma istəyərəm ki, sənətkarımızın öz səsi də orada olsun. Neyse, onu bax, belə yaratdı, çox sağ olsun. İmran qardaşımı da salamlayıram. Belə, iç məhəbbətim. Çox gözəl ifadə, təşəkkür edirəm ki, siz də belə səsləndirdiniz verilişimizdə. Və mən nə demək istərdim? Geyim yoxsa daxili gözəllik? İstərdim ki, Ülkə xanım, siz bu sualımızı cavablandırasın. İnsanlar da ki, daxili gözəllik. Geyim deyəndə, əyni təmiz olsun, səlgəli olsun, brend geyinməsə də olar. Yəni, gözəl qaməti şux olan, gözəl bir insana heç o brend geyinmək lazım deyil. Çitdən bir köynək, bir ətək də ikinizə qəşən yaraşır. Əsas odur ki, səlgəli olsun. Səlgəli olsun, təmiz olsun, və salam. Çox gözəl. Bəs, Vüsal, siz necə düşünürsünüz? Mənim üçün daxili gözəllik. Mənim üçün daxili gözəllik. Geyim, təbii ki, insan fikir verməlidir özünə. Amma daxili gözəl olmasa, mümkün deyil. Xanımın sözünə qüvvət. İstəyirsən, brend yox, ən belə bahalı paltar geyin. Yəni, o düz gəlmir də. İnsan daxili gözəl olanda laf gözəl olur. Mən belə düşünürəm. Çox gözəl. Əlbəttə ki, bəzənə deyilir, daxili gözəlik simasına yansıyır insanı. Bəli. Yəni, içərisində gələk ürəyin, o deyil, ruhun, düşüncələrin o qədər təmiz olsun ki, üzündə həmişə nur olsun. Bəli. Elə mi? Düz. Çox gözəl. Biz ən çox nəyə kəşk edəmirsiniz? Elə hər ikiniz istərim, sual cavablandıq. Hanım buyursun, desin, sonra onu deyərim. Kəşk ki, bir çox şeylər var. Tək bir dənə deyil, deyəm ki, birinə. Həyatımızda da çox şeylər var. Çox şeylər. Kəşk bu olmazdı, kəşk bunu etməzdim, kəşk getməzdim filan yerə, məsələn, kəşk bunu hiç görməzdim, o qədər kəşkilər var. Deyirəm, kəşk gedərdim. Yəni, xarici dövlətlərdən, Kanadadan təklif o vaxtı, məsələn, üçün aldım. Əminə yaşıda olardım elə o vaxtı, 17-18 yaşım olardı. Evdən o qədər özlərin, anam döydü, özünü öldürdü. Dedi, getməyəcəksən. Yəni, dövlət yer də ayrıldı, ödəniş də ayrıldı. Orada incəsənətlə bağlı iş təklifi var idi. Və orada qonşularımız Azərbaycanlı müsəlmanlar olacaqdı. Elə bir məhliyə düşürdü. Dedilər ki, qonşulardan İran da var, Ərəb də var, belə Azərbaycanlılar var. Yəni, sırf xaricilərdən düşməyəcəksiniz. Anam qoymadı, ona peşman oldum. 2 yaş ki gedər. Onun 3 yaşım var idi. 17-18 yaşım olardı. Bəlkə də biraz da böyük olsaydı yaşım icazə verərdilər. Bəlkə də yaşa görə. Yox, elə yaşa görə yox, elə valideynlərin çoxsa belə düşüncədir ki, xanım qız getməz. Gözümün qabağında olsun, deyil. Evlatlar həmişə gözümüzün qabağında olun, daha rahat olur. Yəni, işimi daha da başqa ölkədə tanıdardım, Azərbaycan daha da... İndi də təmsil edirəm, istədiyim kimi ürəyimcə edirəm, sözsüz. Amma biri də var ki, o yaşlardan addım atırsan, artıq istədiyin kimi. Çox gözəl. Müsəl, buyursun, fikriniz ala. Valla, bu... Çaşki söhbəti, bu biraz uzun söhbətdir, gələk bunu bizi nə qədər danışaq. Həmişə mənə atam deyir ki, xurama xan, deyir, ümumiyyətlə, bir şey çünki oldu çeşdi, məsələn, heyfsiləndə deyirsən ki, heyf, çaşki, bunu məsələn, beləməzdim. Uca ona heyfsilənməyin daha mənası yoxdur. Hədə oldu çeşdi də, daha bu cəfşə. Yəni ki, onu yada salmaq da düz deyil, çünki yada saldıqsa adam qapanırsan ona, bir də yad var üçün. Bəs xarakterdir, məsələn, necə bir xarakterin var ki, deyirsən ki, kəş mən belə olmazdım. Üzr istəyirəm, yadımıza düşmürək, yadımıza salırsınız. Hə, bir də. Kəş belə olmazdım. Qoy, biraz ipucu verir. Məsələn, üçün mən çox sadə lövhəm. Deyirəm, kəş belə olmazdım. Kim nə deyil, inanıram. Kəş ki, çox da diqqətsiz olmazdım. Bir. Kəş ki, çox həssas olmazdım. Çox həssas, daha biri var həssas, biri var. Kəş ki, məsəl üçün, xırda bir şeyi tez ona reaksiya verməzdim. O xarakterim olmazdı kəş ki. Nə bilim, o qədərdir ki, valla. Amma hərdən ona da şükür eləyəm ki, baxıram belə qarşımda, məsəl üçün, də baxırsan ki,
Amma mən belə insan deyirəm axı. Mən məsəl üçün ona ya məsəl üçün o yaşadığını ya ona olan bir şey mən olsaydı ya da məsəl üçün mən başqa cür olardım. Belə baxıram deyirəm Allah nə rahatdır bu, nə yaxşı oturub belə bu. Ya məsəl üçün də belə. Amma mən məsəl üçün onun kimi ola bilmirəm qarşılmaq üçün. Məsələn çaş kilər bax belədir də. Elə xarakterində də. Elə də məsəl üçün qəliz insan deyiləm. Amma var, qəlizliklərim də var, kaprizlərim də var. Bax belə. Biz də sənətimiz bilirsiniz biraz həssas sənətdir də bizim. Bəli. Musiqi, bax rəssamlığın özü. İncə sənət. Bu incə sənətdir də. Bu yəni mümkün deyil ki, burada məsəl üçün düz deyib vallahi elə incə sənət də olan yoldaşlardan var ki, baxırsan ki, heç elə bir bunun incə sənət aidiyyəti yoxdur. Yəni bu adamın o qədər belə. Amma məsəl üçün mən hər şeyə tez həssasam. Məsəl üçün diqqətliyəm, tez ona fikir verirəm. Nəsə xırda bir dənə bir şey olanda ürəyimə salıram da belə baxıram ki, qəlb incə də biraz. Yəni yenə deyirəm, bizim sənətimiz olar. Görüntü də ola bilər, məsəl üçün böyük falan, amma ki ürək, qəlb o cür. Sənətimizlə bağlı o cür bizim həyatımızdadır da bu incə sənətimiz necədirsə də, yəni reaksiyamızda tez reaksiya verməyimiz, tez məsəl üçün ürəyimizə salırıq, fikir edirik, baxırıq belə. Toyda məsəl üçün olur da indi ilkənliyidir. Olur, məsələn, gəlir, ola bilir, qonaqlardan biri bir balaca da, bir balaca səsini bir hündürdən bir balaca çıxardır. Təbii ki, onu yola verməliyik, bizim işimiz bu. Amma baxırsan, ki də, yəni, deyirəm, mən özüm bu sənəti seçmişəm. Kimsə məni məcbur eləməyib, qəbullanıram hər şeyə. Baxıram, adam xətrimə də deyir, balaca. Olur da, indi hər bir sahədə olur belə bir şey. Yəni, yola veririk, yaxşı mənada yoluna qoyuruq, gedirik. Çox gözəl. Və siz? Dedin, yadıma düşdü. Xarakterdir. İncə sənət insanları ümumiyyəcə hamısı həssas olur. Müğənnisi, rəssamı, aparıcısı, hər... Sualı təzdən verim, mən cavablandırım. Məllimə qulaq asırdım diqqətlə. Diqqətlə qulaq asırdım. Yəni, hər bir insanın xarakterində vardı, o kəşki sözü var. Kəşki bunu etməzdim. Bir kəsə yaxşılıq edirsiniz. Bilirəm, yəni çoxdur, yəni açıqlamaq istəmirəm sadəcə burada. Elə olub ki, başqa adın qarşıma gəlib yalan danışıblar, elə bir ad çəkiblər, mən inanmışam. O yola addım atmışam, mən o işi görmüşəm. Yolun yarısında böyük bir ekiplə dayanmamışam, ona davam etmişəm. İnsan özün pis hiss edir onda, aldanmış hiss edir ki, qarşımdakı necə məni aldada bilər və zəhmətlə. Bilsəydim inanmazdım, hə? Hə, yəni ən azı bir işə başlayanda ən azı 6 ay vaxtım gedir, 6-7 ay. O 6-7 ay tələbələrimdən də uzaq oluram, həmən işin üzərində dayanmadan işləyirəm və kimlərsə gördüyüm işi öz adına çıxır. Yəni burada adam danışanda məcbursan ya hansısa qurumun adını çəkirsən, ya ad çəkirsən, ona görə danışmaq istəmirəm, inanırsınız. Qalıram belə, yəni belə şeylər başıma gəlib, çox gəlib. Əslində qalsa, yəni o deyir, hər bir insanda o inam nədən yaranır? Gör, məsəl üçün deyirəm də, o el arasında bir söz var, çox bilmiş halda da bilərsən, yox. Çünki o qədər safdır, hər bir insanın içində bir o uşaqlıq hissi var, uşaqlıq ruhu var ki, o qədər pakda, necə uşaqları bir dənə konfet verir, nə deyirsən, evdə nə olub, sənə deyirsin uşaqlar. Yəni uşaq kimi insanın qəlbi o qədər təmiz, o qədər pak olur ki, kənardan kim nə deyir, ona inanır. Və sonra deyirsən, kəşk inanmazdın. Söyləyəm, daha sonra söhbətimizi davam edəcəyik. Bəli, əzlərimiz, əziz izləyəcəyimiz, evimizdə təbii ki, bəzən olur ki, istəyirik ki, mebel dəstini dəyişək. Və yaxud da ki, indi toylu, bisaqlı günlərimiz başlayıb, qızlarımıza cehiz axtarıqsa, 12-ci mikrona yerləşən Mələyə Mebel mağazasına müraciət edə bilərsiniz. Təşəkkür edirəm Mələyə Mebel mağazasına və digər təşəkkürüm isə Dərya Gül mağazasına da Barat bəyə ki, gözəl güllər, ağaclar istəyirsinizsə Barat bəyə müraciət edə bilərsiniz. Və bundan əlavə bizim sponsorumuz Milan Hospitala təşəkkür edirəm. Təbii ki, bugün bir çox insanlarımız orqanizmində hormonal dəyişikliklər baş verir, baş ağrı, yuxudan oyanarkən özlərini əzgin, narahat hiss edirlərsə, Milan Hospitala müraciət edə bilərsiniz və dərmansız müalicələrə daha çox üstünlük verək. Ona görə də yolumuzu Milandan salaq. İndi isə reklamlara keçək, daha sonra buradayıq.
Bax, beləzlərimiz proqramımız davam edir. Bir daha sabahınız xeyirli, gününüz uğurlu, ovqatınız elə bizim kimi gözəl olsun. Və mən istədim ki, Əminənin yanına yaxınlaşım. Mikrofonu zəhmət olmasa, görək Əminə balamız burada nə yaradır. Əminə, necədir bu, buradakı bu abu hava? Çox gözəl. Və hazırlı, istərdim ki, bir operatorlarımız, bəlkə axırda göstərək, yoxsa axırda? Bəlkə biraz, hə. Müəlliməsi deyir ki, biraz yaxından göstərək bunu. Bax. Sənə təsəvvür. İnşallah tamamlar. Çox gözəl, təşəkkür edirəm ki, bax, belə gözəl əsər yaradırsan burada. Sən davam elə, biz verilişin sonunda tam hazır göstərəcəyik. Buyur, Rüsal, mikrofonu zəhmət olmasa. Və sən rəsmini çək. Mən nə demək istərdim, Ülkə xanım? Bax, bu qızın o həvəsinə mən baxdım, necə səhər tezdən gəldi, necə onları hazırladı. Yəni, hiss olunur ki, müəlliməsi də məsuliyyətlidir, tələbəsi də məsuliyyətlidir. Valideynlər də məsuliyyətlidir. Valideynlər də, bəli, valideynlər də. Özüm də çox yaxşı rəssam olmasa, axı gətirmərəm heç vaxtı bura. İstedadlı tələbələrim gəlir ancaq bura. O səfər gördünüz, sevilim həm şiir də deyir, həm mahnı oxudu, rəsim də çəkir. Libor bir əl yazılı verirsiniz, onu baxır, nitqi o qədər gözəldir, onu imtihanası necə gözəl deyir. İstedadlıdırlar. Həvəsdə o dediyini insanlara çatdırır. Buna görə də sizə təşəkkür edirəm. Belə bir söz demək istərdim. Deyir ki, insan bəzən gülərkən yaya, sevinərkən yaza, soyuyarkən qışa, xəyallara dalarkən payız fəslində sanki xatırladır özünü. Hansı fəsildə özünüzü daha rahat hiss edirsiniz, daha xoşbəxt hiss edirsiniz? Nə gözəl sual, nə gözəl. Hanım, buyurun, siz deyin. Deyirsiniz gözəl sualdır, amma mənə çözüm. Siz danışın. Yaxşı, gözəl sualı, gözəl cavab edin. Yaxşı, onu belə deyin. Mən payız fəslindən adam olduğum üçün çox sevirəm payız fəslini. Hə. Sentyabr, oktyabr, noyabr, bu ayları mən o qədər sevirəm. Elə bir şey bilsin yətər, çox rahat hiss edirəm. Bəlkə də o sentyabr ayında anadan olduğum üçün yox. Bəli. Amma bu ayları mən, bu sentyabr, oktyabr, noyabr aylarını, dekabrda belə deyək. Çox sevirəm, çox rahat oluram bu ayda. Həm də belə deyək də, özümü yaxşı hiss edirəm. Bu havam da yaxşı olur. Bəli. Elə bilirəm ki, nə bilim, Geyimlərdə də daha yaxın, belə. Geyimlərdə də rahat oluram, əziyyət çəkmirəm. Qardrofda duran demirəm, mən yaz geyimimdə var, yay geyimimdə var, söhbət ondan getmir. Amma payızda həqiqətən mən payız fəslində çox belə rahat oluram da, özümü yaxşı hiss edirəm, bax belə. Düzdür, hər fəslin, Allah qurban olum, yəni o hər fəslin, hər fəslin öz gözəlliyi var, bəli. Yayın öz gözəlliyi, qışın. Doğrudur. Nə bilim, yaz bir də payız, çox sevirəm. Sevirsiniz. Ən çox payızı. Təbiətin oyandığı və o ağacların yarpaqlardan tökülür, belə qırmızı, sarı rəngə çalarlar olur. Və bəzən də o yarpaqların üzərində ki, belə hərəkət edirsən, yerirsən, xışıltısı var ki, o insan tamam ruhunu təzəliyir. Bəli, düz. Payızı çox sevirəm. Çox gözəl və deyir, hansı fəsildə oluruqsa ola. Əsas odur ki, ruhumuz yaşılıqlar içərisində olsun və həyat libasımız heç bir vədə üstümüzə dar gəlməsin. İnşallah söyləyirəm. Bəs bizim bu Ülkər xanımımız nə düşünür? Bir rəssam olaraq payızı mən də sevirəm. Nəyə görə orada rəng çalarları o qədər gözəldir. Al əlvan, qızılı payız. Oradakı baxıb, yəni canlı çəkirsən rənglərin gözəlliyi. Rəssam baxımından sevirəm. Yəni, qış ayını da sevirəm. Yayını da o qədər sevmirəm. Çox gözəl. Bəzən olur insanlar deyir, yayda isti olur, deyir ki, mən yayı sevmirəm, fəsillərə uyğun, amma mən bir daha söylərəm ki, bütün fəsillər gözəldir, amma hər insanın özünün ruhuna yaxın olan bir fəsil var ki, məsəl üçün, Rüsal müəllim söylərdi ki, mən payızda daha rahat oluram. Siz də necə dediniz? Payız, yəni xoşuma gəl bir rəssam kimi, yəni soyuq havanı da sevirəm. Yanvar ayından, bəlkə də soyuq aydan, ona görə. Çox gözəl. Belə bir sualım var. Deyir ki, bəzən o kör insanın gözü açılanda ona illər uzun, ona əsas ona kömək edir də. Yəni, gözü açılandan sonra onu atdı, getdi. Bəzən olur ki, dostluq arasında belə bir münasibətlər olur. Bu haqda danışaq. Buyurun. Yox, üzr istəyirəm. Da gözü görəndən sonra o çomağı yadigər saxlayaram.
Aha. Qalsın. Yəni illər uzun yol göstərib o çomaq. İndi göz görəndən sonra o çomağı adam üstündə gəzdirilməz axı. Mənə elə gəlir. Bu düzgün bir düzgün saymıram mən bunu. Məntiqi bir sualdır. Yəni mən də öz məntiqimlə belə düşünürəm ki, yəni göz açılandan sonra çamağı bütün gün özümüzdən gəzdirəsi deyilir ki. Aha. Yəni evimin bir tərəfinə qoyaram, xalça kimi yaxşı divara qoyaram. Amma onu dostluğa münasibətinə gətirmərəm, məsəl çəkmərəm. Yəni dostluq münasibəti daha sərt, yəni zərbə alanda daha pisdir. Bəzən olur ki, illər uzunu sənə yol yoldaşı olan, sənə dəstək olan insan, bəzən olur ki, birdən-birə şan, şöhrət, naxış deyir, elə gətirir ki, ətrafındakı insanları görmürsən. Loru dediləsək, gözü ayağın altını seçmək. Gözün ayağın altını seçmək. Bax, o aspektdən istəyirəm, o sualınızı cavablandıraq. Mənim anam qısaca deyəcəm, bir dəfə mənə məsəl çəkdi, mənə bir nağıl danışmışdı ki, yəni bir əjdaha olur dağın başında. Həmən əjdaha insanlara su vermir, kənd cəmaatına və insanlar susuzdan çox əziyyət çəkir. Bir uşaq deyir ki, mən böyüyüm, oradakı əjdahanı öldürəcəm və mən hər kəsi su verəcəm. Aha. Və hər kəsə mən yaxşı baxacam. Uşaq böyüyür və gedir oradakı qızılı cəvcəvarı görür və əjdahadan da betər olur. Yəni deyir ki, insan çoxsu belə olur. Yəni, mən o insanlara çox üzr istəyirəm ifadəmə görə, bədbax kimi baxıram. Yəni, biz həyatda köçüb gedəcək, nə aparacaq? Belə bir məsəl var, deyilir. Deyir, ən zəngin adam boyuca insandır. Sadəcə öləndə kəfəni biraz artıq aparacaq. Heç nə aparmırıq bu dünyada. Yəni, ancaq yaxşı əməllərimizə gedək bu dünyada. Bir-birimizə dəstək olaq, sevək. Məsəl üçün, rəssam nə edə bilər? Rəssam özündən sonra yaxşı iz buraxmaq üçün, təbii ki, Allah hər birimizə gecəndən versin, gözəl rəssamlar hazırlaya bilər, şagirdlər, tələbələr ki, hansı ki desin ki, filan kəs bunu məsəl üçün Ülkər müəllimi tələbələridir. Gör, necə gözəl sərgi əsərlər yaradıblar, şah əsərləri olub ki, hansı ki bugünlər onlar sərgidə minlərlə, milyonlar da insan o sərgidə iştirak edir və bunun bu əl işlərinə qiymət verirlər. Çox şükür, üzr istəyirəm, tarix əsərlərim var. Mən bu həyatda olmayanda o muzeylərdə qalacaq. Allah ki, öcündən versin, ölkə verə demə. Necə? Olsun da yeni bir... Yəni, müəyyən yaşa qədər indi hərəmizin bir ömrü var. Yəni, çox sevinirəm ki, mən bu həyatda olmayanda, yəni, o qalacaq. Allah canı sağlar. Bəli. Allah sənə ömür versin. Vüsal, buyur, sizin fikirlərinizi alaq. Bilirsiniz, insanı zirvələrə qaldıran da, Allah, əlbəttəki. Oradan onu aşağı salamla. Bir-iki yoldaşlarımızdan var idi ətrafımızda. Allah mısın, canını sağ eləsən. Bu balaca, indi nə olar? Allaha qurban olum. Biraz imkan baxımından biraz nəsə yaxşılaşdı vəziyyət. Hiss elədik ki, birazcı gözə ayağın altını görməmək məsələsi. Bir dəfə, iki dəfə, üç dəfə belə. Nəsə, bunu biz belə deyək də, biz incülvari bunu biraz başa saldıq ki, yəni bilsən, sən bir 3-4 il bundan qabaq başqa formadaydın, yəni biz həmişə bir yerdə, indi uca gedirsən, biraz belə deyək də, özünə cibinə uyğun imkanlı uşaqlar, zatlar belə bir yerdə olursuz eləyirsiniz. Yəni o, nəsə, həyat gəldi, Allaha qurban olun da, indi. Bəli. Bağlaca o problemlər yaşadı, Allah hamıya kömək olsun. Həmən o ki, o yaxşı vaxtlarında belə deyək də, o biraz imkanlı vaxtlarında böyür başında olan 3-4 nəfər heç bir o məqamda olmadı onun yanında. Əvvəllər hansı ki bir yerdə idilər də. Əvvəl bizlə idi, sonra biraz dostları çoxaldı, bizdən biraz qıraq. Nəsə, həyat deyənə təzdən bunu belə imtihana çəkdi, deyilə bir Allah dağılır. Həmən o, heç bir o uşaqların biri bunun yanında olmadı. Yəni, bilsiniz, o şan, şöhrət olsun, yəni insan üçündür o da, yəni canlı üçündür, insanlar üçündür. Amma heç vaxt, mənim atam, yəni Allah sana sağlıq versin, mən eləmiş atamın öz sözlərindən istifadə edirəm, ey vallaha. Çünki mənim atam o qədər mütəaliyyəni çox sevir. Maşallah. Atam deyir həmişə, bax, bugünkü üçün buradasan, eləsən, bir həmişə çön arxaya bax, görsən, bura nətər gəlib çıxmışsan, bax, bu vəziyyətə. Çox gözəl, bəli. Ona görə adam həmişə arada bir bağlaca elə bir ki, özündən çıxmaq istəyəndə çön arxaya bax.
görsən bura nətər gəlib çıxmışsan bu vəziyyətinə. Şükür eləmək lazımdır. Qurban olum Allah'a, indi bu günümüzdə şükür, ətrafımızda elə bir insanlar yoxdur, çox şükür. Yəni, Allah hamısının canını sağ eləsin bütün yoldaşların, dostların, Allah hamının işlərində uğurlarını bol eləsin. Amin. Amma insan heç vaxt keçmişini unutmaz. Heç vaxt, yəni o bilsin nətər. Onun əksinə tez-tez hər saniyə şükür eləyəndə Allah da ona 5 dəfə artıq yetirir. Bəli. Yoxsa elə belə də olmalıymış kimi, sən əvvəlin belə olmayıb sənə. Şükür elə, hər saniyə şükür elə və o belə biraz qabaritli olmaq qətiyyən yəni insana yaraşmaz. Mən belə düşünürəm. Çox şükür, yəni ətrafımızda elə bir insanlar yoxdur. Doğrudur. Təşəkkür edirəm. Əlbəttə ki, hər birimiz gələk hər an. Hər saniyə şükür edək. Ülker, özün müəllimi olmağına baxmayaraq, istəyərdim müəllimlərindən danışaq bir az da. Danışsam, sərt danışaram ona görə. Hə, onu danışmıyor. Yaxşı müəllimlərimiz çoxdur. Yox, yaxşı müəllimlərimiz çoxdur. İstəyərdim ki, müəllimlərimiz uşaqlara öz övladları kimi can yandırsın. Başa düşdüm. Yəni, elə bir mən bir yaxı yenə də demişdim, elə bir ki, öz ölkəsini sevir, yaxşı işin üzərində dayanırsa, bəli, yaxşı təhsil verirsə, yəni bir dövlətin təhsili güclüdürsə o ölkə, bəli, çox güclü ölkədir. Yəni istəyərdim ki, də hər sahədə tələbələri, şagirdləri üçün yaxşı müəllim olsunlar, ürəkdən, canlarından belə keçərək dərs keçsinlər. Yəni, şagirdə o deyil, bəzən olur ki, müəllimlər hər sirri aça bilmir də. Yəni, özləri üçün də rəssamlardan söhbət gedir ki, bəzən özləri üçün də haradasa balaca bir sir saxlayırlar. Xəmək içində saxlamıram. Amma siz, maşallah, deyil. Tələbəm buradadır, şagirdə uşaqlar. Sir saxlayıram sizdən, xeyət içində. Əsas odur ki, bütün texnikanı, hər bir şeyi başa salıram. Maşallah, Xudayar şəhidimizin şəklini zərnən işləyir, kley, zər atır, portret alınır. Videoları da var. Səhifəmdə paylaşdım, bir çox paylaşımlar oldu. Yəni, hər sayədə bildiyimi öyrədirəm. Mən niyə gizli saxlamalıyam? Xainam mı? Yox. Xaxlam mı? Yox. Sizin mənəzi təmizliyidir. Allah məmriyəmə görə versin. Amin. Ona görə yox, məndə elə bir şey yoxdur. Çox gözəl. Əsas odur. Məsəl üçün, mən belə bir sual vermək istərdim ki, daha çox Azərbaycan yoxsa dünya əsərlərini ifa edirsiniz? Azərbaycan yoxsa dünya əsərlərini? Azərbaycan. Azərbaycanımızdan gözəl, Azərbaycanımızda olan gözəl əsərlər hansı ölçədə var ki, valla? Türklər bizə həsəd aparır ya bizim musiqilərimizə. And olsun Allah. Amma çox təəssüf ki, bizim bəzindir sənətçilərimiz var da, musiqiçilərimiz. Əlinə alət götürən kimi, ya mikrofonu əlinə götürən kimi başlayır türk oxuyur. Qardaş, cəmaat bizim musiqidən, ölkələr bizim musiqidən danışır, bizdə olan seyircahımız, necə? Biri vardı, indiski klarnet ifaçısı, həmişə hind mahnıları ifa edirdi. Hind musiqisi olsun, bir söz demirəm, repertuarda, sizin repertuarınızda bütün əsərlər var, düzdür mü? Bəli. Yəni, bu musiqidə də bu var. Bəli. Amma yoxsa sırf köhlənim elə mən türkə, xaricə, ortuş da özümüzü yeyir. Bəli, özümüzdür, amma ifadan söhbət gedir. Amma ifadan söhbət gedir. Azərbaycanımızda olan əsərlər, Azərbaycanımızda olan, bizdə olan musiqi, muğamlar hansı ölkədə var? Bəli, Hindistanın musiqisi zəngindir, Hindistan ritimləri ən əsası, çox qəliz ritimlər Hindistandadır, Hindistan ritimləridir. Amma qaldı musiqi, valla bizim özümüzdən elə ən zəngin musiqi bizdədir, Azərbaycandadır. Türk bizə deyir ki, biz deyir, sizin o deyir seycah var, seycah. Hə, biz deyir, ölürük deyir. Məsəl üçün, türk seycahı if eləyir, seycah muğamı. Bəlkə mən if eləyir, demək. Hə, deyirik ki, məsəl üçün, türkün seycahı belə. Qardaş, o bizə qulağısı, bizdən götürür onu if eləyir. Yəni, bizim musiqimiz zəngindir, dünyanın musiqilərindən də zəngindir. Valla, bizim ritimlərimiz, bizim muğamların hissələri, keçidləri. Bizim mənə çox Azərbaycan, Azərbaycanımızın gözəl əsərləri var. Təbii ki, repertuarda var indi. Dünya əsərləri də olur, amma ki, bəli, Azərbaycanda. Yəni, Azərbaycanımızda
Maşallah olsun. Bizim repertuarımıza ne olub şey? Çok güzel. Esas odaki bəli, yani bizim bəli, Azərbaycanımızın da əsərləri yəni Azərbaycan çörəyini dedim mən elə bütün gün şərqdən ifeliyim. O işdir. Azərbaycan birinci kökü bilmək lazımdır. Bəli. Olsun şərqi də bil, o birisiləri də bil ama birinci kökümüz olmalıdır bizim. Aləti götürən kimi, mikrofonu götürən kimi türk mahnısı oxuyur. Qardaş, özümüzün üçünü yaratdınmış isən qaldı o birisi. Özümüzün üçünü yaxşı bil. Ana xətt. Kök budur, Azərbaycan. Bu musiqini bil, ondan sonra nə olar? Hə, onu da bilməyin, ziyanı yoxdur. Sənin istedadının yəni, yüksək səviyyədə hər sahədə özünü sınaya bilərsən. Yani, yarımçıq bizimkini yarımçıq eləyir. Meyillənir o birisi şeyə, xaricə. O düz deyil, valla. Elə bir arzunuz varmı ki, ona hələ çatmamışsınız? Təbii ki, o var. O var, amma bu günümə min şükür. Həmişə mən şükür, hər saniyə. Üzr istəyirəm, yatanda duranda mən evdən çıxanda da şükür edirəm, hər dəqiqə. Təbii ki, elə bir çox da yaşım yoxdur. Amma yaşıma görə artıqlamasınla Allah Taala mənə hər şey qismət eləyib. Maşallah. Amma təbii ki, bəzi özümü yəni gördüyüm o pillələr var ki, istəyərəm orada görürüm. Sənətimlə bağlı o da təbii ki. Əlbəttə. Allah Taala hər şey verib mənə, min şükür. Sənətimlə bağlı bir neçə pillələr var da, onları istəyərəm indi o gələcəkdə. O da olacaq. Az vaxt deyil, əslində, Xuraman xanım, sənətdə olduğum. Demək, 96-cı ildən bu gün 2021-dir də. Nə qədər, 25 eləyir. Yəni, 25 ildir, yəni bu az bir müddət deyil. Yenə də öyrənirəm, axtarıram, istədiyim bir yerlər var ki, mən istəyərəm orada olum, inşallah. Layiqincə xidmət aparıram hələ ki, çox şükür, yəni musiqi baxımından. Xalqımıza. İndi inşallah ki ad, titul məsələsini özən istəyərəm, qismət olsa inşallah. Layiqəmsə də o adlara yəni indi inşallah ki Mədəniyyət Nazirimiz Allah can sağlığı versin. Çox musiqiyə dəyər verən bir insandır. Özü də gözəl insandır. İndi inşallah görək. Allah hamın arzusunu yerinə yetirsin. Bəli, tədbirlərdən də həmişə iştirak eləmişəm. Dövlət tədbirlərində də mənim borcumdur. Bir vətəndaş kimi, bir musiqiçi kimi. Hər bir musiqiçinin, sənətçinin, sənət adamının borcudur. Dövlət tədbirlərimizdə iştirak eləsin. Mən də dəvət alanda məmnuniyyətlə iştirak eləyirəm. Borcumdur iştirak eləmək. Yəni heç baxma sən yayınmamışam. Demişəm ki, canla başla gəlim. İfadır da, mənim əlimdən ifa gəlir. Əlbəttə ki, onu da eləməliyəm. İnşallah layiq olduğumuz yerə Allah Taala qismət eləyər. Amin, amin. Əsas odur ki, o neysə ürəkdən istəyirsən, elə deyir mülkə xanım. Ürəkdən inanın ki, ona çatırsan arzına. Əlbəttə, əsas odur ki, ürəkdən istəyirsən. Əlbəttə ki. Bəzən olur ki, musiqiçilər arasında da, rəssamlar arasında da, aparıcılar arasında da, hər sahədə bəzən olur ki, yəni inciliklər, küsürlər, inciqral olur. Bax, bu haqda istərdim danışaq. Bəzən inciliklər. Əməyi itirənə inciyə bilərəm. Başqa, yəni heç nədə incimirəm. Yaxşı olanı yanımda görmək istəyərəm. Çünki özümü ona rəva bilirəm. Çoxsa özündən zəifi yanında deyir görsənsin, mən yaxşı gözəm. Aha, xeyir. Hətta belə. Mən özümə yaraşan olsun, mənə yaxşı olsun. Görürsünüz, mənim tələbəmiz istedadlıdır. Maşallah. Xarı bülbül işləyir. Xarı bülbül hansı ölkədə var? Hansı ölkədə bitir? Azərbaycanda. O musiqini bəli. Cənab dedi ki, musiqi də, yəni öz ölkəmizin musiqi də, öz ölkəmizin çiçəyi. Bəli. Mən özümə layiq bildiyimi yanımda görmək istəyirəm sənət dostlarımla belə. Yox. Çox gözəl. Zəif olana da dəstək olaram, problem deyil. Əsas odur ki, bəyək bir gözəl sözdür. Ne dedin? Allah hər kəsin öz ürəyinə görə deyirsin. Mən də öz ürəyinə görə. Əlbəttən də. Çox gözəl. Əsas odur ki, heç kim arasında incilik, küsülük olmaz. Həmişə mehriban olar. Mən hamını çox sevirəm, hamını çox istəyirəm. Hər kəs mənim üçün dəyərlidir. Nədən küsüm? Küsərəm əzizlərimlə, evdə doğmalarımla. Yad adamla niyə küsüm ki? Küsdün, neçə günə barışırsan? Yox, ürək qırılandan sonra o mümkün deyil. Sadəcə salam, sağ ol. Məsafə, sağ ol. Məsafə, bəli. Buyur, Rüsa. Küsürlük məsələsi bütün sahələrdə var, inciklik. Yəni, kim deyir ki, yox, məndə belə bir şey yoxdur. Heç vaxt küsməmişəm. Yox, mümkün deyil. Yəni, onu bir Allah şahiddir ki, var da bir-iki nəfər indi sənətçilərdən, olur, arada biraz soyuqluğumuz var. Məsəl üçün, toy sahibi mənə deyir ki, bir sol.
bəs bunu da falan falan çəsdən onu da gətirə bilərik mi? Nətər eləyək bunu. Amma mən ondan biraz münasibətim zəifdir. Bir Allah şahiddir ona. Deyirəm ki, nömrəsi budur. Özün götür, zəncələ danış. Bəs sən deyirəm ki, mən toy sahibim onu deməmişəm, hiss elətdirməmişəm ki, məsəl üçün, mənim o sənin hansı şadını çəkir də o. Onu biraz aramızda münasibət. Yəni bildirmişsən. Anma olsun Allah, heç onu mən hiss elətdirmirəm toy sahibinə. Deyirəm, nömrəsini verim sənə, özün danış. Yəni, məsəl üçün, mənə yerimə belə deyək. Amma olubdur ki, məni istəyiblər ondan. Deyib yoxdur mənə nömrəsi. Hə, deyir, nömrəsini deyib ki, şey, qoy. Lazım deyil. Hə, belə bir söhbət olubdur. O da toy sahibi deyib ki, onda mən sənin özündən əlaqə saxlayaram. Onun özü atminit olubdur, təzədən mənə aparıblar. Yəni, bilirsiniz nətər? Ola bilər inciklik indi olar, indi atabalar arasında da olur, evlər olur. Yəni bu normal bir şeydir, amma yəni mən məsəl üçün heç vaxt onu bilənlər bilir. İndi Xurama xanım, siz də məni az vaxt deyir tanıyırsınız, bir-birimizi tanıyırıq. Yəni mənim nə cür xarakterli olduğum insan, valla mən suyu fürüb belə bir söz var, içən insanım. Yəni heç vaxt istəmərəm, heç vaxt yəni yol vermərəm ki, kimsə məndən incisin, inciklik olsun, mümkün deyil. Yəni mən elə xarakterli insan deyiləm. İndi olur da, həyatdır, amma baxırsan ki, bir balaca səhnə arxası proseslər baş verir. Onu da yəni, yoluna qoyuruq, gedir. Belə elə bir incikli olduğum yoxdur. Yoxdur elə bir sənət dostlarımla ya belə. Əsas odur ki, incikli olmasın və olanda da belə yüngülvari. Əlbəttə. Tez bir zamanda da barışaq. Çox dərinə getmək yaxşı deyil. Bəli, çünki bəzən olur ki, bugün gördüyünü sabahda görmürsən. Sonra üzülürsən ki, mən gəl onun qəlbinə dəyməzdim. Çox gözəl. Və mənə demək istərdim, musiqiçi ailəsində böyümüşsünüz, özünüz də musiqiçisiniz, evlatlarınız da var. Maşallah, Allah saxlasın o evladını. İnşallah, bəhrini görəsən. Bəs oğlunun necə, marağı var mı musiqiyə? Demək, 2015-ci il idi. İbrahim Gülün oğlumun bir yaşı var idi. Türkiyəyə getdim, İstanbulda bir məclis var idi, ora dəvət aldım. Orada musiqi alətləri maqazini var. Nəsə getdim ora, alətim üçün mən məsələn sevirəm. Alətin ən yaxşısı məndədir. Onun bütün aksesuarlar ən gözəli məndədir. Yəni, mən həmişə belə deyim. Çünki mənim sevdiyim İşimdir, sənətimdir, çörək ağacımdır, belə deyək. Hər şeyi mən bununla eləyirəm, bütün işlərimi bu alətlə görürəm. Yəni, ən gözəli bu məndədir, məndə olmalıdır. Nəsə getdim Türkiyəyə, alətimə aid bir neçə şey aldım. Ondan sonra o satıcı oğlan mənə bir dənə tütək hədiyə verdi. Hansı ki, onun da bizim, belə deyək də, pulla qiyməti bir 140-150 manat civarındadır. Mən o alış-veriş elədim bir küllü miqdarda. Də belə arıca bir 800 min manatdıq. Mənə bunu hədiyə elədi ki, bəs bunu da mən sənə hədiyə verirəm. Bu hədiyə deyirəm, əli boşdur, dedi, oğluna verərsən, oğlum varsa. Bu profesional bir alətdir, əslində o mənə verdiyi hədiyə. Nəysə, gəldim Azərbaycana, bunu da indi uşağın adına verilir də bu. Uşaq da bir yaşı var da bunun. Bunu nəsə verdim İbrahimə, indi həmin o uşaq da onsudan elə başa düşmür. Amma əlindən yerə qoymur bunu da, belə... Ona maraqlı gəlir. Öz yeri var evdə belə. Nəysə, orada bax, belə maraqlı, buna bir il yarım, iki il, bu, bunun əlindən düşmədi yerə. Efirdə, məsələn, bu evdədir, görür, mən televizorda baxır, görür, mən klarneti belə, bu tütəyi götürür, mən baxır, belə-belə, əllərini belə. Nəysə, indi mən bunu əlindən tutub almadım, şey, də, indi uşaqdır bu. Şey, yox, sən, iki yaşı var, üç yaşı var, bu nə bilir, belə şey. Bir zaman keçdi, bir vaxt keçdi, nəsə o tütəyi də qırdı elədi, qəşək. Qırdı və sonra bunu bizi də təbii, Xurama xanım, o həyatın qismətidir. İndi burdan məsəl üçün mən deyirəm ki, mən istəyirəm ki, məsəl üçün mənim evladım ailə təhsili özü də çox savadlı uşaqdır, maşallah olsun. Bunun iki yaşı var, çox gözəl, yəni yüksək səviyyədə bunu savadım, mənimcə bilinir də uşaq iki yaşında. Bəli, onun atası da bu sənətdir, onun babası da klarnet ifadçısıdır. O demək deyil ki, elə bu da hökmə klarnet ifadçısı olmalıdır, yox. Mən onu tam onun azadlığına buraxmışam ki, inşallah, böyüsün. Amma mən istəyərəm ki, inşallah, böyüsün, özü də elə arada bir deyil. Çünki mənim anam da həkimdir. İstəyərəm ya həkim olsun.
Ya da ne bileyim indi Allah'ın yine deyirəm qismətidir. Dövlətimizə xidmət edən insanlardan biri olsun. İnşallah. Yani, mən onu o uşağı orada görürəm. Yenə də o Allah'a qurban olun, onun yazısıdır. Bəlkə də elə bir amma çalışdığım qədər mən görürəm ki, elə də həvəsi əvvəlki kimi bu alətə hə. Düzdür, gəlir durur yanımda. O cür də aparmışam toya. İf eləyirəm, musiqisi dostlarım da gülüblər. İf eləyirəm, durub orada oğlum uşaqdır ha belə. Durdu belə baxdı. Birdən if eləyirəm. Çöldüm ki, nətərdi belə and olsun. Əlimlə belədi bax. Yaxşıdır. Yaxşıdır. İndi. Maşallah. Musiqisini yox, hiss eləyir, bilir. İndi fonoqramı seçir, canlı ifanı seçir. Çünki musiqi sayəsində bu qanında var bu. Amma oxusun, oxusun xalqımıza dəyərli evlatlardan yaranır. Amin, inşallah. Allah arzunuza çatdırsın. Allah arzunuza çatdırsın. Bu da bir arzunuzdur. Çox gözəl. Allah bütün balaları qorusun. Və icazənizlə təşəkkürümü bildirim. Daha sonra söhbətimizi davam edəcək. Qara qutuda siz demədiniz, əli tutunuz. Deyim də, mən deyim də. Elə bir biraz ürəyimdə damıb nəsə hiss eləyirəm. Bəlkə o reklamadan sonra deyək. Hə, fərqi yoxdur. Reklamadan sonra deyərik. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz, hal-hazırda gözəl mebel dəstləri istəyirsinizsə, Mələk Mebel mağazasına müraciət edə bilərsiniz. Çox gözəl mebel dəstlərimiz var. Və digər təşəkkürüm isə Dərya Gül mağazasındadır. Dekorativ güllər, ağaclar istəyirsinizsə, Dərya Gül mağazasına müraciət edə bilərsiniz. Və növbəti təşəkkürüm bizim sponsorumuzadır. Odur ki, siz də hal-hazırda təbii ki, bir çoxlarımız təbiətlə vəhdət olduğumuz üçün mövsüm depressiyasına düşürük. Halsızlıq, hormonal dəyişiklik, baş ağrıları, diz oynaq ağrılarından əziyyət çəkirsinizsə, Milan Hospitala müraciət edə bilərsiniz. Çünki Milan Hospitalda ən yüksək avadanlıqlarla təchiz olunmuş cihazlarımız var, robot test aparatı var ki, dəqiq diaqnoz, müalicə və müayinə edir. İndi isə reklamlar. Bax belə, əzizlərimiz, bir daha sabahınız xeyirli, gününüz, ovqatınız gözəl olsun söyləyirəm və reklamlar sözümüzü kəsdi, yəni biz kəsmədik, çünki onların vaxtı zamanında efirdə yayımlanmalıdır. Dedi, sirli qutuda nə var? Görəm, elə hiss eləyirsin, nəcə belə çox yaxına gəldi, sarkıqda sarı. Yaxına deyəndir, belə hədiyəm yaxşı nədir, bataqca cavabı tapdım, ay, Frama. Hədiyə, bax, biz bizim kişi geyim mağazamız var, aha, oradan özünüz gedəcəksiniz, geyim əldə edəcəksiniz. Aysa. Çünki indi hal-hazırda bir köynək, qarib olsaz. Aha. Mən belə hiss eləyirəm ki, ən çox bəylərin sevdiyi bir qidadır dediniz. Tək bəylərin yox, hamının. Xanımların da ola bilər. Hamının, tək bəylər yox, hamının ətirli, sevdiyi. Ətirli sözü işlətdi. Hə, onu deyim ki, yəni, gözəl bir ətirli də olur. İpucu verdim sizə. Hə. Mən belə düşünürəm ki, bu aha, çaydır. Aha. İndi, valla, qara qutunun içindədir, nədir, onu açanda bilinəcəkdir. Mən belə hiss edirəm ki, mən belə düşünürəm ki, bu çay ola bilər. Çay, siz dediniz çay. Çünki şirniyyat variantı belə, Ülkər xanım dedi, amma mən deyirəm çaydır. Qoy çay olsun. Qoy olsun, siz de dediniz sonunda, çay, siz nə dediniz? Şirniyyat demişdi, şirniyyat. Yani şokolad da ola bilər, bulku da ola bilər, şirniyyat. Əminə də çörək demişdi. Əminə də çörək demişdi, olsun. Biz indi verilişimizin sonunda dəqiq cavab söyləyəcəyik. Tamaşaçılarımız yazımlar ki, heç bizim bugün SMS-imizi oxumamışsınız. Oxumuşam, ara sıra incimeyin, indi yenə də səsləndirəcəm. Sabahınız xeyir olsun, verilişinizi izləyirəm, zövq alıram, çox sağ olun. Təşəkkür edirəm. Mənə elə gəldi, sirli qutuda çörək var. Bir tamaşaçımız yazıb. Digər tamaşaçımız yazıb ki, salam, sabahınız xeyir olsun, verilişinizi izləyirəm. Və bütün qonaqları salamladım. Sizə salamlar var. Bolucuda rəqs eləmişəm, yəni doyunca yazıb bir ana. Yazıb ki, mənə elə gəldi, sirli qutuda güzgü var. Digər tamaşaçımız yazıb ki, mənə elə gəlir ki, sirli qutuda qayçı var. Digər tamaşaçımız yazıb ki, sabahınız xeyir olsun, verilişinizi izləyirəm. Mənə elə gəlir, sirli qutuda açar var. Bunu verilişimizin sonunda düzgün cavabı səsləndirəcəyik. Odur ki, diqqətlə bizi izləməkdə davam edin. Çox sağ olun ki, yəni o qədər SMS yazıblar, hamısını oxuyub çatdıra bilmirəm və bəzən də inciyirlər, incimin. Çünki bunları oxusam 2 saat tamam olacaq. Odur ki, studiyamızdakı qonaqlarımızla fikirlərini alaq. Sonra çox sağ olun, təşəkkür edirəm. Amma bütün SMS-ləri oxusam da cavabları verişin sonunda biləcəm ki, kim düzgün cavab söyləyib, eləmi? Əlbəttə. Çox gözəl. Və Ülker xanım,
Bugün bizimle oldunuz. Yani bu rəssam olarak studiyamızın bu havası ürəyinizce oldu. İlk dəfə bu yeni studiyamızdasınız. Çok güzel, maşallah. Rənglər, dekor, hamısı çok qəşəng zövqləndi. Çok qəşəng. Sağlıqla. Çok sağ olun. Sağlıqla. Yani burada güzel verilişlərinizi aparasınız. Maşallah. Qonaqlarınız da həmişə dəyərlidir. Dəyərli olur. Özünüz kimi. Yani her defa güzel qonaqlarla arada yani rast gəlirəm. Həm söhbət olurum. Bəli. Onların fikirlərini alırıq. Ve məqsədimiz de budur. Efir vasitəsilə sizin ananızı da salam verirəm. Ve yazıb ki, verilişinizi izleyirəm. Ülker balamı salam verirəm. Vüsalı ve dedi Əminiyə de salamlar. Çok sağ olun, teşekkür ederim. Söylədi ki, mənə elə gəlir qutuda çörek var, bulku var. Yani ekser insanlarımız seher gıdalarından yazıblar. Seher veriliş olduğuna göre. Ama bir daha söyleyeyim ki, verilişimizin sonunda seslendireceğim. Çok sağ olun. Ve ben ne demek istedim? Hansı məşhur klanet ifaçısı var ki? İstedim ki, inanırım ki, bu sualımızın cevabını siz cevaplandıra bilirsiniz. Hansı məşhur klanet ifaçısı var ki? O son anında sosial şəbəkədə bir hediye paylaşır, onun da tələbəsi olur. Ve o tələbəsi hakkında o hediyeni paylaşım edildi. Deyib ki, böyle bir fikir yazıb orada ki, bu benim son tələbəmin son hediyesidir. Hə, Allah rahmet eylesin. Zahid o klarinet ifaçısı. Zahid səbirə baktı. Məzir kardeşimiz. Yani bugünkü gündə onu da Allah rahmet eylesin. Allah evlatlarını korusun, cürbalalarını. Amin. Bəli, elə bir məsələ olmuşdu. Bizim bir gənc dostumuz var, Kamil. Bu yaxşı qaqaşdır, yaxşı qardaşımızdır. Allah rahmet eylesin. Kamil onun tələbəsi olub deyəsən. Ona dinləyibdi, ona qulaq asandı. Yəni belə bir yerdə olurdular son vaxtlar. Nəsə o belə bir alət söhbəti var idi. Hə, onu hədiyə eləmişdi. Kamilə də uğurlar arzu edirəm bizim gənc dostumuzdur, musiqisi dostumuzdur. İnşallah yaxşı gələcəyi var. Ona da uğurlar arzu edirik. Zahid bizim böyük sənətkarımız idi. Allah onu qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Olan sənətkarımız idi. Çox sevilirdi, çox, çox. Yani öz möhürünü qoymuş bir ifadə. Allah onu rəhmət eləsin. Allah rəhmət eləsin. Çox sağ olun. Ülker xanım, tamaşaçımızın biri yazıb ki, Ülker xanım, biz sizlə necə əlaqə saxlaya bilərik? Yani bir rəssam olarak sizi Instagram'da daimi izləyirəm. Verilişdən sonra ben sizin nömrənizi verə bilərəm, indi yox. Çok sağ olun, teşekkür ederim. Ve bizim silli qutumuzun vaxtı zamanıdır. Ne güzel. En güzel məqam. En güzel məqam. Böyle en güzel məqamdır. Yaş qalatlı ya çaydı. Hı, yüce xanım. Sizinle mi? Siz hansın dedi? Ben çay dedim. Çay dedim. Siz? Şokolat şirniyyat da böyle. Şokolat şirniyyat. Çok güzel. Emine de şöyle dedi. Hı, kızım. Aha, ben istedim Emine'nin demeli el işine baxa. Hazırdır mı Emine? Belki özün onu bir təqdim eləyəsin bizim akiratlarımıza. Aslında tamamlanmayız. Soru tamamlanmayız. Xarı bülbül, bəli. Bu da saxlamaq kalbı, bu da saxlamaq istəyirsiniz, bu əsəri siz. Nə demək istəyirdin? Bunu evə aparardım, evin zalda bir dənə yerim var. Allah'ım. Bir alqışlar gəlsin Emine, bu gözəl işinə. Möhtəşəm, möhtəşəm. Xarı bülbül, bəli. Sizə soru çəkib göndərər, elə qonağa hədiyə edər. Əlbəttə ki, o da olar. Çox gözəl, Emine, əllərinə sağlıq, təşəkkür edirəm, müəllimənə təşəkkür edirəm. Və çox gözəl, Emine, bu zəhmət olmasa, həqiqətən də əl işimi çox bəyəndim. Allah sizə can sağlığı versin və bugünkü gündə biz çox sevinclə, çox fərəhlə bir təşəkkür edirəm sizə ki, həqiqətən də Xarı Bülbül bizim ən gözəl sevdiyimiz güldü ki, yalnız və yalnız o Şuşada bitir. Bugün bizim çox sevinçli anlarımızdır ki, Qarabağımız azaddır və Xarı Bülbülü gedib o torpağı bir ovcumuzu alıb qoxlayacaq o güllərimiz inşallah az qalıb. Sürətlə bərpa işləri gedir. Çox sağ ol qızım, təşəkkür edirəm. Bugün bizimlə oldun. Gözəl bir hədiyə də bizə təqdim etdin. Biz o hədiyəni verərik Vüsala və qutunu açıram, qutuda nə var söyləyirəm. Ya Allah. Ya Allah. Quru çaydı ha. Sonda fikrin nə oldu? Çay. Mən çay dedim. Qoy. Deməli, əminəm. Sən çay dedirsən. Ay maşallah. Bəli.
Qoruçu. Şəkli düşməsin. Mənə bravo. Bravo, misal. Sən həmişə qalibsən də, nətər olursa. Necə də, 6-cı hissin çox güclüdür, həqiqətən insanlarda. Çox sağ ol, misal. Təşəkkür edirəm. Bugün bizi edirəm. Xoş oldu. Ülkər xanım üçün gözəl, incə sənət. İnsanla mən bir yerə dəvət etdim. İnşallah oğlun İbrahim'i apararsan ülkənin yanına. İnşallah. Gözəl rəsimlərdən. Bu sahədə də inkişaf eləsin. Bilirsiniz ki, zövq alıram. Bəli. Sizin verilişə gələndə. Çox sağ ol. Allah sizi var eləsin. Bütün dünyanın rəhbərliyinə, şəxsən Ramiz müəllimə təşəkkür edirəm. Gözəl ağsaqqalımız Allah var eləsin. Bütün personal, hər biriniz, kameramanlar var olasınız. Çox sağ ol. Mən bu kanalda özümü çox rahat hiss edirəm və sərbəst oluram. Çox sağ ol. 24 saat mənə nə bax zəng gəlsə bu kanaldan mən məmnuniyyətlə dəvəti qəbul edirəm. Təşəkkür edirəm. Misal, çox sağ olun. Ölkə xanım, siz də sağ olun. Bəli, əzizlərimiz, verilişimizi yekunlaşdırıq. Sonda isə Salina mağazamıza təşəkkür edirəm. Görüşmək ümidilə siz sağ, biz isə salamat olaq inşallah.